Nənəmin bağını gözəlləşdiririk part 5. Son videolarımda daha çox sementlə işləyirdim və açığı biraz yorulmuşdum. Ona görə düşündüm ki, bu dəfə tam fərqli bir dekor hazırlayım. Pinterestdə çox maraqlı pişiklər görmüşdüm. Dedim, niyə mən də hazırlamayım? Beləcə evdəki boş şüşə butulkanı götürüb işə başladım. Əgər siz də belə dekor əl işlərini, yenidən emal layihələrini sevirsinizsə, məni izləməyi unutmayın. Əvvəlcə butulkanı ağ rəngə boyadım. Sonra havada quruyan gillə ilk olaraq başını hazırladım. Ardınca quyruğunu, sonra pəncələrini düzəltdim. Ən sonda isə bığını və yanaqlarını düzəldərək son toxunuşları etdim. Beləcə adi bir şüşə butulkanı sevimli bir pişiyə çevrildi. Siz necə bəyəndiniz? Fikirlərinizi rəydə bildirməyi unutmayın. Hələlik. Göstər səni. Necədir? Qəşəngdir. Pişik. Qız pişikdir. Hansı pişik var bak. Çünkü o da bilek koydu. O da ayaksız. Böyle durabiliriz. Hı. Ha, şimdi uçabiliriz. Hı.